Salam əziz izləyicilər, mən Müəllim Olu Tədris Mərkəzinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Aytac Yusifova. Bugün sizinlə tabiəsiz mürəkkəb cümlələr haqqında danışacağıq. Tabiəsiz mürəkkəb cümlələrə keçməzdən qabaq, mürəkkəb cümlələrin tərifini yadımıza salaq. İki və ya daha artıq sadə cümlənin birləşməsindən əmələ gələn cümlələrə mürəkkəb cümlələr deyilir. Mürəkkəb cümlələrin tərəfləri arasında olan sintaktik bağlılığa əsasən tabiəsiz mürəkkəb cümlələr və tabeli mürəkkəb cümlələr olmaqla iki hissəyə bölünür. Tabiəsiz mürəkkəb cümlələrin məna əlaqələrinə keçməzdən qabaq, həmcins xəbərli sadə cümlələrlə tabiəsiz mürəkkəb cümlələri necə ayrılıq, ona baxaq. Həmcins xəbərli sadə cümlələrlə xəbərlərin hər biri bir mübtədaya aid olur. Məsələn, rəhbər, ustaların pulunu verdi və onları yola saldı. Burada verdi və yola saldı xəbərlərimizdir. Ancaq pulu verən də rəhbərdir, yola salan da rəhbərdir. İki xəbər də eyni mübtədaya aid olduğu üçün bu da tabiəsiz mürəkkəb cümlə yox, həmcins xəbərli sadə cümlə olmuş olacaq. Tabiəsiz mürəkkəb cümlələrdə isə bir xəbər bir mübtədaya aid olacaq. Məsələn, Nərmin 9-cu sinifdə oxuyur. O, Azərbaycan dilini yaxşı bilir. Oxuyur və bilir. İki xəbərimiz var. Oxuyan Nərmindir, bilən isə odur. Oxuyur xəbəri Nərmin mübtədasına, bilir xəbəri isə o mübtədasına aid olacaq. Sual verə bilərsiniz ki, Nərmin və o hər ikisi eyni şəxsdir. Burada nəyə görə tabiəsiz mürəkkəb cümlə olur? Nəzərinizə çatdırım ki, bizə şəxs sayı lazım deyil, bizə mübtədanın sayı lazımdır. Cümləmizdə də iki xəbər və hər xəbər özünün aid ola biləcək mübtədası olduğu üçün həmciz xəbəri sadə cümlə yox, tabiəsiz mürəkkəb cümlə olacaq. Bundan başqa, tabiəsiz mürəkkəb cümlələr mübtədasız da ola bilər. Sadəcə mübtədanı bərpa eləyə bilək, o bizə bəsdir. Çağırdım mən mübtədasına, eşitmədin isə sən mübtədasına, fikrimizdə tutduğumuz mən və sən mübtədalarına aid olduğuna görə artıq burada iki xəbər olacaq və hər birisinin də aid ola biləcəyi ayrıca mübtədası olduğu üçün tabiəsiz mürəkkəb cümlə olmuş olacaq. İndi isə məna əlaqələrlə başlayaq. Danışacağımız zaman əlaqəsidir. Zaman əlaqəli tabiəsiz mürəkkəb cümlələrdə hadisələr eyni zamanda baş verir. Açarımızdan biri eyni zaman. Məsələn, söhbət zamanı qaşları çatılar, gözləri parlar.
Kaşlarının çatılması ve gözlerinin parlaması eyni zamanda baş verir. Zaman əlaqəli tabiəsiz mürəkkəb cümlələrdə tərkib hissələri yerlərini dəyişə bilər. Məsələn, göy guruldayır. Yağış yağırdı. Veya yağış yağır, göy guruldayırdı. Zaman əlaqəli tabiəsiz mürəkkəb cümlələrin tərəfləri arasında birləşdirmə, inkarlıq və iştirak bağlayıcıları ola bilər. Məsələn, həm gün çıxır, həm də külək əsirdi. Həm də iştirak bağlayıcılarıdır. Zaman əlaqəli tabiəsiz mürəkkəb cümlələrinin tərkib hissələri 2-dən çox ola bilər. Zaman əlaqəli tabiəsiz mürəkkəb cümlələr haqqında danışdığımıza görə ardıcıllıq əlaqəsinə keçə bilərik. Ardıcıllıq əlaqəli tabiəsiz mürəkkəb cümlələrdə əsas sadalam intonasiyasıdır. Hadisələr adına da göründüyü kimi ardıcıl olaraq baş verir. Burada məsələn tonqal qalandı. Qazanlar asıldı. Yemək pişirildi. Əvvəlcə tonqal qalanır, daha sonra qazanlar asılır və nəhayət yemək pişirilir. Ardıcıllıq əlaqəli tabiəsiz mürəkkəb cümlələri kör təbiilik və zəruri əsasında qurulmuş. Son olaraq, səbəb-nəticə əlaqəli tabiəsiz mürəkkəb cümlələrdə birinci səbəb olur, ikinci isə həmin səbəbdən törəyən nəticə olur. Səbəb-nəticə əlaqəli tabiəsiz mürəkkəb cümlələrdə isə kör təbiilik və zəruriliyi olur. Ardıcıllıq əlaqəli tabiəsiz mürəkkəb cümlələrdə digər hadisənin baş verməsi üçün birinci hadisənin bitməsi mütləqdir. Ancaq səbəb-nəticə əlaqəli tabiəsiz mürəkkəb cümlələrdə isə bir hadisənin baş verməsi üçün ikinci hadisənin bitməsi mütləq deyil. Məsələn, külək əsir, yarpaqlar yerə tükülürdü. Külək əsdiyi müddətcə yarpaqlar yerə tükülür. Külək əsdiyini dayandırdığı vaxt artıq yarpaqlar da yerə tükülməyəcək. Ardıcıllıq əlaqəli tabiəsiz mürəkkəb cümlələrlə səbəb-nəticə əlaqəli tabiəsiz mürəkkəb cümlələri bir-birlə çox səhv salırıq.
Bunları birbirine ses salmamamızın bir yolu da sonra sözünün tərəflərin arasına artırılmasıdır. Əgər artıra bilir isə bu ardıcılıq əlaqəsidir, artıra bilmir isə səbəb-nəticə əlaqəsidir. Məsələn, zəng vuruldu, dərs başlandı. Zəng vuruldu, sonra dərs başlandı. Mümkün oldu. Deməli, bu ardıcıllıq əlaqəsidir. Ancaq külək əsir, yarpaqlar yerə tökülürdü. Burada külək əsir, sonra yarpaqlar yerə tökülürdü. Deyə bildikmi? Yox, deyə bilmədik. Ona görə də artıq bu ardıcıllıq yox. Səbəb-nəticə əlaqəli tabirsiz məktəb cümlələr olmuş olacaq. İndi bir cümlənin daha təhlilinə baxaq. Nağıl danışır. Nəvələri də diqqətlə ona qulaq asırdı. Cümləmiz hansı tabiəsiz mürəkkəb cümlədir? Baxaq. Danışır və qulaq asır feillərimiz var. Üç zaman əlaqəsi, üç məna əlaqəsi keçdik. Zaman, ardıcıllıq və səbəb nəticə. Zaman, ardıcıllıq və səbəb nəticə. Zamanda eyni zamanda baş verirdir. Ardıcılıqda birinci, ikinci və s. Səbəb nəticədə isə səbəb, sonra nəticə olur. İndi baxaq, cümlələrimiz arasında səbəb nəticə mi var? Biri bitir, digər mi başlayır? Yoxsa eyni zamanda baş verir? Gülün elə nağal danışır. Danışıb bitdikdən sonra qulaq asmırlar ki, elədir. Gülün elə nağal danışdığı müddətcə nəvələr ona qulaq asır. Nə vaxt o nağıl danışmağı bitirər, onda artıq onlarda diqqətlə qulaq asmağı bitirər. Hadisələr eyni zamanda baş verdiyi üçün zaman əlaqəli tabiəsiz mürəkkəb cümləmiz olmuş olacaq. İndi sizə yazmanız üçün bir dənə cümlə yazaq. Yağış yağdı, hər yer palçıq oldu. Zaman, ardıcıllıq və səbəb nəticə. Bu cümləni təhlil edib, rəy bölməsinə düzgün cavabı qeyd edərsiniz. Növbəti dərsimizdə. Tabiəsiz mürəkkəb cümlələrin məna əlaqələrindən qalan 3 məna əlaqəsini izah edəndə bu testin düzgün cavabını açıqlayacağım. Diqqətiniz üçün təşəkkürlər. Videonu bəyəndinizsə kanala abunə olmağı unutmayın.